Sığorta vatandaşlara hansı üstünlüğü kazandırır? Adından da göründüğü kimi sığorta vətəndaşlara, insanlara bir güvənlik, bir arxançılıq, gələcəkdə zərər dəydiyi halda onun ödənilməsi ümidi yaradır. Deyirsiniz, adında göründüyü kimi sığorta, amma Azərbaycanda vətəndaşlar elə də sığorta şirkətlərinə inamı yoxdur. Buna yəni konkret faktlar var, məsələn, qəzalarda və ya dağılmış evlərdə sığorta şirkətləri öhdəliləri ödənir. Mən belə deməzdim, yəni belə hallar var, rast gəlinir, ancaq bir çox sığorta şirkətləri öz öhdəliklərin yerini yetirirlər. Mübahisələr əsasən dəymiş zərərin miqdarı, həzmin mübahisəsi nəticəsində olur. Aydındır ki, sığortalı, yəni zərər çəkmiş şəxs istəyir ki, çox fayda əldə etsin. Sığorta şirkəti də öz mənfəətini güdür və çalışır ki, az məbləğlə sığorta hadisəsini bağlamış olsun, tənzimləmiş olsun. Mübahisə buna görə əsasən yaranır. Lakin əgər sığortalı sığorta müqaviləsi çərçivəsində öhdəliklərin tam yerinə yetirirsə, mən inanmıram ki, sığorta şirkəti ona sığorta ödənişindən imtina edə bilər və imtina edir. Belə hallar çox az ola bilər. Biz bilavasitə sığorta mübahisələri ilə bağlı məhkəmə işlərində iştirak edirik. Vətəndaşlara bu sahədə yardım göstərmişik illər boyu. Və əsasən də mübahisə, yenə deyirəm, dəymiş zərərin az və çox olmasından gedir. Burada müqavilə şərtlərində göstərilmirmi? Yəni, hansı vəziyyət yaransa, nə qədər maddi dəstək göstəriləcək? Əfsuslar olsun ki, sığorta müqaviləsi bağlanan vaxt nə sığorta şirkəti bunu vətəndaşlara izah edir, yəni sığortalıya müqavilənin o biri tərəfinə izah edir ki, bax, belə olmalıdır. Nə də ki, vətəndaş, yəni sığortalı, sığorta olunan o müqaviləni diqqətlə oxuyur. Hadisə baş verdikdə isə, onda artıq bilir ki, bəli, bu 24 saat ərzində xəbər verməli idi və yaxud hadisə yerini tərk etməməli idi və yaxud şərtlərdə göstərilən kimi başqa istiqamətdə avtomaşından istifadə etməməli idi, taksi kimi və yaxud başqa yük taşıması kimi. Ona görə də mən məsləhət görərdim ki, sığorta bağlanan zaman öz vəzifələrin, öhdəliklərin, hüquqların yaxşı bilsinlər. Bəzən olur ki, yol qəza hadisələri zamanı sürücülər tıxac yarandığına görə qəza törətmiş maşını yəni yoldan çəkir. Bu zaman sığorta şirkəti bildirir ki, hadisə yerindən biz ölçülər götürməmişik deyə maddi dəstəyi göstərmir. Bu hallarda yenə deyirəm, siz onun bunun dediyinə çox da inanmıyım. Birinci sığorta şirkəti ölçülər götürmür. Ölçülər götürən səlahiyyətli dövlət orqanı var. Yol nəqliyyat hadisəsini araşdıran orqan var. Yəqin ki, bilirsiniz ki, bu da dövlət yol polisidir və yaxud istintaq orqanlarıdır. Yəni, sığorta şirkəti gəlib orada kimin günahkar olması, kimin zərər vuran olması müəyyən etmir. Çünki desin ki, sən biz ölçüləri götürə bilməmişik, sən niyə çəkibsən? Bəli, tıxac yarananda və yaxud zəruri hallarda xəstəxanaya gedəndə əlbəttə ki, avtomaşın yolun kənarına çəkilir və çəkilməlidir də. Və yaxud xəstəxanaya gedibsə, hökmən xəsarət alan xəstəxanaya aparılmalıdır. Bu hallar qanunda öz əksini tapıbdır. Yəni, hadisə yerini tərk etmək, bilavasitə hadisə baş vermiş yeri nəzərdə tutmur. Hadisə yerindən uzaqlaşmamaq məfhumu nəzərdə tutur. Bu da öz əksini dövlət yol polisinin tərtib etdiyi inzibati protokolda göstərilməlidir ki, sürücü yol nəqliyyat hadisəsindən sonra hadisə yerini tərk etmişdir. Buna görə ayrıca məsuliyyət nəzərdə tutulur, inzibati məsuliyyətdir. Sığorta şirkətləri ilə bağlı qanunda sizcə hansı dəyişikliklər olmalıdır ki, konkret bu sahədə problemlər səbəbini tapsın?
mən söhbətimizin əvvəlində dedim ki, bu bahisələrin əksəriyyəti zərərin həcminə görədir. Qanunda əfsuslar olsun ki, sığorta şirkəti monopolist kimi çıxış edir. Qanunda bilavasitə göstərilib ki, zərərin həcmini sığortaçı, yəni sığorta şirkəti müəyyən edir. Əgər müqavilənin iki tərəfi varsa, yəni bir tərəf sığorta şirkətidir, bir tərəf vətəndaşdır. Nəyə görə o təşkil eləməlidir? O bağışını müəyyən etməlidir. Yəni, mən onun dediyini mən qəbul etməliyəm. Əgər razı deyiləmsə, onda müstəqil ekspertlər kimi çıxış edən ekspert şirkətləri var, şəxslər var və onlara müraciət olunur. Yəqin ki, bilirsiniz ki, həmin o ekspert kimi fəaliyyət göstərən şəxslər də daha çox sığorta şirkətlərini tanıyırlar. Onların mövqeyi, əksər hallarda onların mövqeyini müdafiə edirlər. Mənim zənnimcə, əgər sığorta hadisəsi nəticəsində dəymiş zərərin həcmini müəyyən etmək üçün distributor kimi çıxış edən şirkətlər müəyyən etsəkdir. Məsələn, Mercedes avtomaşının dəymiş həcmini Mercedes-in Azərbaycanda olan şirkətləri var, servisləri var. Onlar daha yaxşı bilirlər. Və yaxud da sığorta şirkətində oturmuş mütəxəssis yox. Sığorta şirkətində oturan mütəxəssis, oturmuş mütəxəssis bəlkə də ömründə bir dəfə açmıyor avtomaşının müəyyən bir hissəsini dəymiş zərərə görə. Ancaq həmin servisdə işləyən daha yaxşı bilir. Mən hesab edərdim ki, həmin hansı markasından asılı olaraq Azərbaycanda bütün marka avtomaşınların demək olar ki, təmir yerləri var, təmir emalatxanaları var. Mən hesab edərdim ki, onların verdiyi rəy biçim bəlkə də əsas olmalıdır. Nəinki sığortaçının müəyyən etdiyi. Onda bəlkə də mübahisə azalardı onda. Son günlər tibbi sığorta məsələsi gündəmə gəlib. Yəni, sığorta sahəsində bu qədər problem olduğu halda necə düşünürsünüz? Tibbi sığorta reallaşarsa Azərbaycanda, bu öz effektini verəcək? Azərbaycanın, əgər bilmək istəyir, səhiyyənin inkişafı, səhiyyənin taliyi, minlərlə həkimlərin taliyi tibbi sığortanın əlindədir, onu bilin. Mən həm təcrübədən, həm xarici dövlətlərin təcrübəsindən, oxuduqlarımdan bilirəm ki, əgər həqiqətən də ən çox müzakirə olunan kimlərdir, həkimlərdir, həkimlərin xəstələrdən nəsə olunmalıdır. Əgər bu tibbi sığorta realizə olunacaqsa, bizim çox ümid edirəm ki, olunacaq. Onda bu söhbətlər tamamilə aradan çıxacaq. Bu, eyni zamanda rüşvətçiliyin qarşısını alacaq. Əlbəttə ki. Bilirsiniz nədir? Həkim heç bir dünyanın heç bir ölkəsində və eləcə də Azərbaycanda, Sovet dövründə həkim pulsuz işləyə bilməz, səhiyyə pulsuz ola bilməz. Səhiyyəyə kimsə pul ödəməlidir. Ya dövlət ödəməlidir, ya vətəndaş ödəməlidir, ya da sığorta ödəməlidir. Yəni, həkimin pulu verilməlidir. Və bu sığorta, tibbi sığorta bu funksiyanı üzərinə götürür. Yəni, dünya ölkələrinin praktikası göstərir ki, qonşu İran, Türkiyə praktikası göstərir ki, ən bəlkə də düzgün yol elə sığortadır. Sizcə bu zamana qədər tibbi sığortanın tətbiq olunmamasına səbəb nədir, konkret faktlar? Mən deyim ki, bu sahədə əlbəttə ki, bizim o qədər də bilgilərimiz zəngin deyil, ancaq mən hesab edirəm ki, cəmiyyət buna hazır olmalıydı. Cəmiyyət hazır olmalı 20-25 ilin söhbəti də Amerikada bilirsiniz ki, Obamanın vaxtında bu ümumilikdə həll olundu bu məsələ. Neçə illik ölkənin elə güclü bir ölkə. Ona görə hər şeyin zamanı var. Ancaq realizə olunarsa həddən artıq millət üçün, həkimlər üçün, səhiyyə üçün çox güclü təkam edəcək.